İndiki Ermənistanda azərbaycanlılara məxsus toponimlərin dəyişdirilməsi rəsmi dövlət siyasətinin tərkib hissəsi olub. Qərbi Azərbaycanda türkmənşəli toponimlərin erməniləşdirmə kampaniyasına hələ Çar Rusiyası dövründə və Daşnaq erməni hökuməti zamanında başlanılıb. Bugün Qərbi Azərbaycan xronikası layihəsi çərçivəsində hazırlanan sujetdə Afşarlı, Avtandil talası, Afşar, Ağtala toponimləri və Ağqaya oronimi haqqında danışırıq. Afşarlı Yelizavetpol, Gəncə quberniyasının Zəngəzur qəzasında, Zəngəzur mahalının Qafan rayonunda kənd olub. Rayon mərkəzindən 17 kilometr məsafədə Oxçu çayının sahilində, dağlıq ərazidə yerləşib. Kəndin digər adı Əfsərli adlanıb. Kənddə 1897-ci ildə 92 nəfər, 1926-cı ildə 76 nəfər, 1959-cu ildə 101 nəfər azərbaycanlı yaşayıb. 1960-cı ildə kənd ləğv edilib. Toponim Afşar, Afsar türk tayfasının adına mənsubluq bildirən L şəkilçisinin artırılması ilə düzəlib. Əfşar, Afşar tayfasına mənsub olan yer mənasını bildirir. Etnotoponimdir və quruluşca düzəltmə toponimdir. Avtandil talası. Tiflis quberniyasının Borçalı qəzasında Şəmsəddil mahalının Şəmsəddin rayonunun ərazisində qışlaq adıdır. 1930-cu ildə ləğv edilib. Şəxs adı əsasında əmələ gələn antropotoponimdir və quruluşca mürəkkəb toponimdir. Afşar, İrəvan quberniyasının İrəvan qəzasında, Vedibasar mahalının Vedi, yəni Ararat rayonunda kənd olub. Rayon mərkəzindən 7 km cənub-şərqdə, Vedi çayından ayrılan arxın yanında yerləşir. 1590-cı il tarixli İrəvan əyalətinin müfəssəl dəftərində Afşar kəndi, 1728-ci il tarixli İrəvan əyalətinin icmal dəftərində Əfşar yerli formasında, Qafqazın 5 verislik xəritəsində isə Afşar kimi qeyd edilib. Kənddə 1831-ci ildə 80 nəfər, 1873-cü ildə 886 nəfər, 1886-cı ildə 1059 nəfər, 1897-ci ildə 1164 nəfər, 1904-cü ildə 1094 nəfər, 1914-cü ildə 1203 nəfər, 1916-cı ildə 1160 nəfər yalnız azərbaycanlı yaşayıb. 1918-1919-cu illərdə azərbaycanlılar ermənilər tərəfindən vəhşicəsinə qovulub və bura xaricdən köçürülən ermənilər yerləşdirilib. 1920-ci ildə indiki Ermənistanda Sovet hakimiyyəti qurulandan sonra kənddən qovulmuş azərbaycanlılardan sağ qalanları doğma kəndlərinə qayıdıblar. 1920-ci ildən sonra kənddə azərbaycanlılarla yanaşı ermənilər də yaşayıb. Burada 1922-ci ildə 420 nəfər azərbaycanlı, 322 erməni, 1926-cı ildə 533 azərbaycanlı, 317 erməni, 1931-ci ildə 608 azərbaycanlı, 327 erməni yaşayıb. 1930-cu ildən Qaranlıq, yəni Martuini, Basar Keçər, yəni Vardeniz, eləcə də Sisyan və Sevan rayonlarından bura xeyli sayda erməni köçürülüb, yerləşdirilib. Zaven Qorqodyanın 1831-1931-ci illərdə Sovet Ermənistanının əhalisi kitabında göstərilir ki, 1831-1916-cı illərə kimi Afşar kəndində yalnız azərbaycanlılar yaşayıb. Lakin Ermənistan və ətraf vilayətlərin toponimlər lüğəti əsərində bu fakt təhrif edilərək kənddə azərbaycanlıların yaşadığı göstərilir. Həmin kitabda 1831-1916-cı illərdə kənddə yalnız ermənilərin yaşadığı qeyd edilir. Azərbaycanlılar 1948-1953-cü illərdə SSRİ Nazirlər Sovetinin qərarlarına əsasən zorla Azərbaycana köçürülüb. İndi burada yalnız ermənilər yaşayır. Toponim çevik və ovçuluğu sevən mənasını verən Afşar Oğuz tayfasının adı əsasında əmələ gəlib. Etnotoponimdir və quruluşca sadə toponimdir. Ağtala, Yelizavetpol, Gəncə quberniyasının Qazax qəzasında, Şəmsəddil mahalının indiki Dilican rayonu ərazisində kənd olub. Azərbaycanlıların yaşadığı kənd 1940-cı illərin axırında ləğv edilib. Toponim qədim türk dilində kiçik, kiçicik, xırda, balaca mənasında işlənən ağ sözü ilə meşə ortasında açıqlıq mənasında işlənən tala sözünün birləşməsindən əmələ gəlib. Çox da böyük olmayan ərazidə kiçik tala mənasını bildirir. Relieflə bağlı yaranan toponimdir və quruluşca mürəkkəb toponimdir. Ağqaya, Yelizavetpol, Gəncə quberniyasının Zəngəzur qəzasında Zəngəzur mahalının Qafan rayonunda dağ adıdır. Bu oronim qədim türk dilində hündür, uca mənasında işlənən ağ sözü ilə qaya coğrafi nomininin birləşməsindən əmələ gəlib. Quruluşca mürəkkəb toponimdir. Beləliklə, ermənilərin toponomik cinayətləri bütün zamanlarda davam edib.
Lakin xalqımızın tarixinə dair ən xırda cizgiləri özündə qoruyub saxlayan yer, yurd adlarını dilimizin ən qədim qatlarından silmək mümkün olmayıb. Təbii ki, zamanın sınağından çıxan toponimlərimizi yaşadıb, mühafizə edib gələcək nəsillərə çatdırmaq hər birimizin borcudur.